Türkiyəli Hasan Qılınc Aslan 7 ildir plastik tullantılar və karton toplayır. Gün ərzində Bakının küçələrini, zibilliklərini gəzir. Bir gündə ən yaxşı halda 400 kilogram plastik toplaya bilir. PET şişələri, plastik, karton, şişə, yəni sizdə nə deyirlər bilmiyorum, salafan, bizdən ona naylon deyirlər, onların toplanması. Toplayıb harasa verirsiniz, yoxsa? Valla ben kartonumu Azersun'a, PET'imi de neydi onun adı ya? Azelkom'a veriyorum. O tullantıları Azersun ve Azekol MMC'ye satır. Ondan plastik ve plastik petlerin 1 kilogramını 30 qəpikdən alırlar ve pis kazanmadığını deyir. Adam gibi çalışırsan 150 manat pul kazanırsın. Bir güne? Bir güne. Ay ərzində? Ay ərzində. Valla yediğim içtiğim hariç 3000 kenara koyuyorum. Ölkədə hər il adam başına 24 kilogram plastik qab və polietilen torba zibilliyə atılır. Bu isə ölkə üzrə 235,2 min ton plastik tullantı deməkdir. Onların böyük bir hissəsi nə zərərsizləşdirilir, nə də təkrar emala yönəldilir. İldən ilə plastik və polietilen məhsulların satışı artır. Regionlar üzrə statistikaya rast gəlmədik. Bakı və ətraf qəsəbələrdə 2016-cı ildə 311 ton polietilen məhsul satılıb. 2017-ci ildə bu rəqəm 2090 tona qədər yüksəlib. Bu halda müxtəlif tullantı toplama məntəqələri yaranır və onların hamısı qanuni işləmir. Qanuni şəkildə çalışan İsa Əliyev 3 ildir bu cür məntəqə işlədir. Bizdən alıcılar Balaxanın zavodunda yerləşir, Sumqayıtda olur. Dərnəgüldədir, başqa-başqa rayonlardan da gəlir, məsələn, Qara-Qarayevdə də yerimiz var, oradan gətirib verirlər. Bəsə regionlardan? Xırdalandan var, gətirib verirlər. Rayonlardan gətirirlər, Mingəçevirdə, Mingəçevirdi, Bərdədi gətirirlər. Elə bir Kamazdan gətirib, bizə təhvil verirlər. Bakıda müsahibə aldığımız tullantı toplayıcıları məhsullarını Azersun Holding və Azekola təhvil verdiklərini deyirlər. Plastik tullantı və polietilen bazarının ən böyük alıcısı Azersun Holding-dir. Holding regionlarda mənzil kommunal təsərrüfat birlikləri ilə aktiv şəkildə işləyir. Belə regionlardan biri Şəkidir. Hətta Azersun Şəki şəhərində təsərrüfat birliyini presləmə dəzgahı ilə təmin edib. Plastik tullantıları biz keçdiyib, gətirib o gördüyünüz hal-hazırda bu makinada presliyib, Azersunla müqaviləmiz var. Ayda bir dəfə, iki dəfə makin göndərilir, biz göndərilir olaraq təhvil veririk. Şəki rayonunun əhalisi 186,5 min nəfərdir. Onlardan 68,3 min nəfəri şəhər, 118,2 min nəfəri kənd ərazisində yaşayır. Birlik tullantıları Şəki şəhərindən və rayonun bir neçə kəndindən yığır. Toplanan plastik və karton Azersuna satılır. Satışdan əldə olunan gəlir istehsal birliyinin təsərrüfat xərclərinə yönəldilir. İşini müəyyən qədər quran Azersun Holding isə sorğunu cavabsız qoydu. Əksinə, dövlət əgər özü infrastrukturu qura bilmirsə, təkcə Azersun və başqa o işlə məşğul olan şirkətlər yox, daha çoxlu sayda müəssisə və şirkətlərin məhz məişət tullantılarının toplanması və emalını həvəsləndirməsinə maraq olmalıdır. 2009-cu ildə İqtisadi İnkişaf Nazirliyi yanında Təmiz Şəhər Açıq Səhmdar Cəmiyyəti təsis olunub. Cəmiyyətin işi tullantıların toplanması, yerləşdirilməsi və yenidən emal edilməsini reallaşdırmaqdır. Təmiz şəhərin və səlahiyyət sahiblərinin fəaliyyətinə baxdıqda isə bu məsələ şübhəli görünür. Səhmdar cəmiyyətin hazırki sədri, o dövrdə keçmiş sədrin mavini, Etibar Təhməzoğlu Abbasovun qardaşı, Hüseyin Təhməzoğlu Abbasovun adı tender qalibləri sırasındadır. Onun müəssisəsi Globus LTD 2016-cı ilə qədər Təmiz şəhərin keçirdiyi müxtəlif tenderlərin qalibi olub. Sizin elə bilin Etibar müəllimlə qardaş olmağınız və onun işlədiyi müəssisədə tenderi udmağınız qanunla deyil, yəni qanunu deyil. Niyə ki, mən əgər udur deyirəmsə qiymətlərin niyə qanunu? Çünki maraq konflikti yaranır da orada. Yəni, sizi elə bilin yaxın adam sizin sənədləri qəbul eləyir. Bu baxımdan. O tək qəbul eləmək orada. Komissiya olur, yəni qanun belə deyir də, qanun deyir ki, burada maraq konflikti yaranır, olmamalıdır. Olmamalıdır, o vaxt olub, daha eləmirik,
Bu bir korrupsiya faktı olaraq, korrupsiya cinayətidir. Bu cinayət məcəlləsində buna görə cinayət məsuliyyəti nəzərdə tutulub. İkincisi də bu bir dövlət əmlakının, təbii ki, dövlət sifarişidirsə, dövlət satın almasıdırsa, bu dövlətin pulu burada kiməsə ötürülür. Belə çıxır ki, həmin müəssisənin rəhbəri qardaşının şirkəti vasitəsilə dövlətin pulunu mənimsəməyə çalışır. Təbii ki, burada həm mənimsəmə cinayətindən söhbət gedə bilər, həm də korrupsiya cinayətlərindən söhbət gedə bilər. Bu cinayətlərə görə cəzalar nəzərdə tutulur və azaddan məhrum etməyə qədər də cəza ola bilər burada. Təmiz şəhər təsis ediləndən rentabilliyində problemlər yaşayır. Səhmdar cəmiyyət dövlətdən investisiyalar alır. Bununla yanaşı, büdcədən aldığı subsidiya, kommunal birliklərin ödədikləri xidmət haqları, xam mal satışından əldə olunan gəlirlər əsas maliyyə mənbələridir. Son 3 il büdcədən 130 milyon manata yaxın subsidiya alıb. Balaxanı poligonunu və 2 zavodu tabeliyində saxlayan təmiz şəhər zərərlə işləyir. Bu qurumun maliyyə hesabatlarından aydın görünür. Təkcə 2017-ci ildə 161 milyon manatlıq zərər olub. Məsələn, mən hökumətin yerinə olsam, təmiz şəhəri dövlətin idarəçiliyin mülkiyyət kimi saxlayıb özəl sektorun idarə etməsinə verərdim. Siz özəl sektorun idarə etməsinə keçsin, eyni qaydada bayaq dediyim variantda, müxtəlif özəl deməli regionlarda da onun analoji infrastrukturu yaratmaq üçün özəl şirkət və dövlət partnyorluğu yaxud da ki, sırf özəl şirkətin üzərinə ona şərait yaratsınlar ki, bu getsin, bu bizneslə məşğul olsun, tarifi tənzimləmək dövlətdə qalmaq şərti ilə, mülkiyyəti dövlətdə qalmaq şərti ilə. Siz görün, situasiya necə dəyişəcəkdir? Ölkənin 3-cü böyük şəhəri olan Sumqayıtdayıq. Əhalisinin sayı 341,2 min nəfərdir. Məişət tullantıları traktorun açdığı böyük çalalarda bastırılır. Sumqayıt, Hacı Zeynalabdin Tağıyev qəsəbəsinin və Meyvəli Ticarət Mərkəzinin tullantıları bu poligona daxil olur. Poligonun girişində fəhlələr plastik tullantıları maşınlara yükləyirdilər. Adını çəkmədikləri müəssisəyə təhvil verəcəkdilər. Poligonlarda yığılan tullantılar təhvilə, dezinfeksiya olunmadan aparılırdı. Poligonu uzaqdan çəkməklə çəkilişə icazə verildi. Dislokasiya qurulsaydı ki, təkcə Balaxanı yox, ölkənin müxtəlif regionları, çünki bugünlərin faktiki Bakını çıxmaq şərti ilə ölkənin regionlarında məişət tullantılarının toplanması və nəqli çox bərbat vəziyyətdədir. Yəni, bir çox ölkələrdə, regionlarda, hətta mən sizə deyim ki, belə deyək, ekoloji və demografik fəlakət həddinə gəlib çatıb o tullantıların toplanması ilə bağlı məsələ. Yəni, sanitar, belə deyək, sağlamlıq məsələsinə çevrilib. Plastik xammal alıcısı olan Azekolun 2016-cı il hesabatına görə təmiz şəhərə 24,5 min manat borcu var. Azekol, Balaxanı Sənaye Parkında fəaliyyət göstərən ilk rezidentlərdəndir. Geri dönüşümlə məşğul olduğunu iddia edən müəssisə xam mal satır. Şirkətin direktoru Ruslan Ağayev isə təmiz şəhərdən icazəsiz suallara cavab verə bilməyəcəyini deyir. Qeyd edək ki, 2010-cu il 10 apreldə təsis edilən Azekolun ilk direktoru Tural Quluoğlu Əliyev olub. Tural Əliyevin adı İqtisadi İnkişaf Nazirliyində sahibkarların məlumatlandırılması sektorunda görünür. Aparıcı məsləhətçidir. O, nazirlikdə işə qəbul olunduqdan bir il sonra Azekol şirkətinin qanuni təmsilçilərindən olur. Bu da hamısı deyil. Təmiz şəhərin idarə heyətinin sədr müavini Səbuhi Mehdizadə eyni zamanda Hovers Group-un təsisçisidir. Hazırda Hovers Group təmiz şəhərin sifarişini həyata keçirir. Belə ki, şirkət dövlət müəssisəsinə kasban tipli ambar tikir. Qanun deyir ki, tender komissiyasının üzvləri, iştirakçılar və iddiaçılar arasında hər hansı bir maraqlar ziddiyyəti olmamalıdır bu sahədə. Maraqlar ziddiyyəti deyiləndə nəyə nəzərdə tutulur? Yaxın qohumlar nəzərdə tutulur, keçmiş həmkarlar nəzərdə tutulur. Ən azı 3 il ərzində bunlar 3 il əvvəl bunlar bir yerdə işləməmiş olmalıdır. Amma siz deyən halda əgər satılan təşkilatın rəhbərinin müavini tender komissiyasının üzvüdürsə, bu halda konkret maraqlar ziddiyyəti mövcuddur və tender dövlət satın almaları haqqında qanunun 13-cü maddəsində ziddir.
Ekologiya və Təbii Sərvətlər Nazirliyi plastik torbaların istifadəsinin məhdudlaşdırılmasına çalışır. Qurumun son dönəm hərəkətə keçəcəyi bir qədər sual doğurur. Belə ki, ekoloji çirklənməyə səbəb olan müəssisələri cərmələsələr də adlarını çəkmirlər. Plastik tullantıların torpaq və su qatını nə dərəcədə çirkləndirməsi ilə bağlı tədqiqatları yoxdur, varsa da ictimaiyyətə açıq deyil. Yəni, bu da mərhələli şəkildə olan bir prosesdir. Yəni, hazırda bu işlərin başlanması, torbaların pullu olması ilə bağlı təkliflər, sonra digər vasitələrə keçir, alternativlər, yəni digər vasitənin, istehsal vasitənin, alternativ qablaşdırmanın ölkə bazarına daxil olması, onu indi Ekologiya Təbii Sərvətlər Nazirliyi il sualı biraz elə qoyursunuz ki, yəni o prosesin özünü siz təsəvvür edirsinizmi? Ola bilər dövlətin indiki bugünkü imkanları, təmiz belə deyək də, Balaxanda qurulan infrastrukturdan artıq infrastruktur qurmağa, tutaq ki, emal müəssisəsi qurmağa həmin mərhələdə çatmayamışdı. Amma ən azından müəyyən qəbul məntəqələrinin formalaşdırılması mümkün idi. Rayon iri mərkəzlərdə, tutaq ki, misal üçün, Aran rayonunda, tutaq ki, məsələn, Şirvan ətrafında, yaxud da ki, İmişliyə yaxın, tutaq ki, iki məntəqə qurmaq olardı. Eyni qaydada şimal zonasında ən azı bir 2-3 qəbul məntəqələri qurmaq olardı. Yəni, bu, emal müəssisəsi qurulacaq qədər böyük vəsait tələb eləməyəcəkdir. Nə dövlətdən, nə də hansısa təşkilatdan maarifləndirici məlumat almayan, ancaq özünü təbiəti qorumağa məsul bilən gənclər trəştək həştəqini yayırlar. Həştəqin məqsədi tullantıların atıldığı əraziləri təmizləmək, əvvəl və sonra fotoları sosial şəbəkədə bu sloganla paylaşmaqdır. Trəştəqə qoşulmasa da imtina ilə diqqət çəkən aktivist Turana Nuri plastik məmulatlardan imtina edib. Bunu elə bil ətraf mühit aktivizminə başlayandan sonra mən düşündüm ki, bu tək tərəfindən qidalanma ilə qalmamalıdır. Mənim atdığım tullantılar, gündəlik istifadə elədiyim məhsullar da buna təsir eləyir. Ona görə bu ilin artıq ötən ilin dekabrında qərar verdim ki, minimal tullantı həyat tərzinə keçim və plastiklərdən maksimum dərəcədə imtina eləyim. Amma məsələn ümumən də veganlığa yeni başladığım dönəmdə də özümlə marketə həmişə torbalar aparırdım. Amma məsələn, sadəcə böyük torbalar idi. Marketin öz polietilenlərini götürmürdüm. Amma məsələn, xırda şeyləri alanda məcbur qalırdım götürüm. Amma artıq dekabrda analiz elədim ki, bundan kifayətlənmir. Mən birini götürməyəndə, öbürsünü götürürəmsə bu problemdir. Məsələn, ondan bir neçə ay öncə də su butulkalarından istifadə eləməkdən imtina eləmişdim. Addım addım başladım əslində. Bugün mənzil istismar sahələrinin təmiz şəhərə borcu var. Bu borc abunəlik və daşınma xərclərinin yığımından qaynaqlanır. Bakı Şəhər İcra Hakimiyyəti Mənzil Kommunal Təsərrüfat Birliyinin borcu 11 milyon manatı ötüb. Problemlə bağlı nə təmiz şəhər, nə də icra hakimiyyəti danışır. Əlaqədar qurumlar susur. Bu mühitdə pərakəndə çeşidləməni çıxmaq şərti ilə çarə, məişət tullantılarını torpağa basdırmağa qalır.